Kanalımıza müraciət edən Mehbar Həsənova bildirir ki, o 1989-cu ildən etibarən Bakı Şampan Zavodunda çalışır və 3 ildir ki, əmək haqqını ala bilmir. Deyir ki, bununla bağlı dəfələrlə idarə rəhbərinə müraciət etsə də nəticəsiz qalıb. Vətəndaşın sözlərinə görə daha sonra İnzibati İqtisad Məhkəməsinə müraciət əsasında keçirilən məhkəmə prosesində qalib gəlsə də onun əmək haqqı hələ də ödənilmir. Təfərrüatlar video reportajda. Mən Həsənova Mehbarə, Mikayıl qızı, 1989-cu ildə Bakı Şampan Şərabı Zavodunda işləyirəm, fəhlə işləyirəm. Və yoldaşım da orada mənimlə bir yerdə çalışır. 1992-ci ildə mənim yoldaşım Məmmədov Talih daxil olub, Qarabağda döyüşlərə könüllü olaraq getdi həmin o zavodda. Və o gündən bu günə qədər mən o zavodda başımı çəkmədi, problemlərə qalmadı. Hər dəqiqə göz yaşı, hədələnmələr, nələr, axır bezdim. Bu son 3 ildə, 4 ildə zavoda bir təzə rəhbər gəlib, Arzu Hüseynova. Mən ona eşitdirəm ki, mənim əsəblərim çox pozub bu qadın. Və hər dəqiqə ədə qorxu gəlir mənə, məni işdən çıxardır, salır, işdən çıxardır, salır. Yəni, yorulmuşam onun hərəkətlərinə. Bir dəfə getdim ona xahiş edirəm ki, mənim əmək haqqımı ödə. Mənə dirsək göstərdi, mənə qədər ki, sən giş talışsan, məni təhqir elədi, yoldaşımı təhqir elədi. Mən buna baxmam, 102 xidmətinə müraciət elədim. Hal-hazırda işim hələ orada bağlamamışam, polis bölməsində qalıb. Onu çağırdılar, nə elədi, nə eləmədilər, hələ bir, oradan bir xəbər yoxdur. Mənim xahişim, mən çox əzirirəm, haqqımı tələb edirəm. Mən niyə söylməliyəm, niyə məhkəmələrin qabağında xanım, qalmalıyım? Sizin o Arzu xanımla ədavətiniz nədir? Ədavətim yox, sadəcə olun, mənə həzm edirəm. Yəni ki, mən haqqımı tələb elədiyicə, o deyir, sən niyə gedir məhkəmələrdə gəzirsən, mən hara gəzməliyəm? Mənə əməl başlı maaşımı versin, mən də gəzməyim məhkəmənə. Xoşum gəlir mən məhkəmələrə gəzməyim. Sizin maaşınız niyə verilməyib? Deyir, verməm, pulum yoxdur, verməm. Hal-hazırda məhkəmənin qərarından bunu işləmək hüququ var. Bir də pandemiya oldu da, pandemiya vaxtı bizə dövlət pul ödədi. O pulu da bizə ödəməyib. Deyir ki, nə istəyirəm, mən prezidentin qohumuyam, mənim arxamda dayananlar var, sənin kimlər küçələrdə çoxdur, sənin kimi şəhid ailələri çoxdur, amma sən o şəhidlərdəsən, pozğun şəhid ailəsən. Mənim əlimi də mənə də təhqir edir. Bu, mən xahiş edirəm canan prezidentdən, Mehriban xanımdan, niyə bu şəhidlərlə əzilməsiniz? Dəfələrlə qərar vermişsiniz ki, məmurlara ki, şəhidlərə əzməyin, onları təhqir eləyin, onları işlə təmir eləyin. Mənim əlimdə nazirin kağızı var ki, şəhid ailəsini nəzərə alıb, bunu işlə təmir eləyin, işlə çıxartmaq yox. Həm də mən oranın səhmdarıyam. Mənim orada səhmdarım. Xam, siz neçə il işləmişsiniz? 30 il, 3 il, yarın ki, mən bir maddə əmək almıram, ancaq məhkəmə əlini alıram. Niyə, nəyə görə? Mən niyə? Həm mənim həyat yoldaşım şəhid olsun, həm də mən təhqir olunum, həm də mən haqlarım tapdalansın. Niyə bu müdür kimə arxayındır? Bu Arzu Hüseynova kimə arxayındır? Zavudu verirlər kirayəyə, hamısı kirayədədir, deyir mənə kirayə səhvəri, heç birində 100-dən nəfərlə atıb bayraq, 15 nəfər öz adamını saxlayıb. Öbür 50, neçə nəfər işçi? 50, 170 adamın 50-si bu dəqiqə hazır bayraqdadır. Ya onların da maaşları onlar da zəng edir. Xosrov mənimlə danışır. Xosrov mənim deyir ki, telefonda. Məhkəmə verirsə işdən çıxaracaq sizi. İndi məhkəmə verir, hamısı işdə atırlar bayra. Xosrov bəy kimdir? Baş mühasibdir. Ki, müraciət eləyir, şikayət eləməyin. Hə, telefonu yanında, telefonda səslər de o. Yəni ki, bir şikayət eləyərsən, səni işdən azad edəcəm. İndi verir kim məhkəmə, hamısı işdən bayradır. Hamısı xəbərdarsı, öz dikəmişləri, hamısı işdən atır bayra. Bəs müraciət etməmişdən qabaq məhkəməyə, ondan qabaq işləyirdilər. Yox, işləmirdilər. Yox, işləmirdilər. Yəni ki, biz orada bizə əmək ödəməlidir. Yəni bunun sərfi zubatdan zavod yanırsa, fəhlənin 3-də 2 maaşını biz tələb edirik. Onu ödəmir. O dedi ki, vermə, pulum var, vermirəm. Yəni nə istəyir? Yəni belə çox, elə bir ki, Azərbaycanın yəsi budur. Bu özünə elə aparır. Ya bu da haqsızlıq olmaz da. Sən bir şəhid ailəsini dolandıra bilmirsənsə, bir ailəyə şəhid, mənim 92-də yoldaşım gedir. Mənə bir yardım verməmsən, bir evimə gəlib döyməmsən, nə var, nə yox, nə yiyirsən, nə içirsən. Deyir ki, get, hara etsə, ürəyin sikə şikayət elə. Yəni, bu heç kimi saymır. Bu adam heç kəsi saymır. İndi hal-hazırda heç bir yerdən gəlir gəlmir. Heç bir yerdən gəlmir. Bir dənə verildim, prezidentin verildi, təqaüt aldım. Ondan başqa heç nə, mənim gəlir yerim yoxdur. Hazır görsək, evdə oturmuşam. Ümumən, sizə bu neçə illərdə veriləcək maaşınızın miqdarı nə qədərdir? Şəxsən sizə. 320 manat mənim əmək haqqımdır. Ay ərzində. Ay ərzində. Bunu hesablayanda 21 min pul edir 3 il yarına. Bəs yoldaşınızın? Yoldaşının əmək haqqını heç birini almamış. İndi onu mən məhkəməyə verib tələb edəcəm. Bir manat da orada mən yoldaşımın əmək haqqını almamışam. Yəni hədəri də hər şeydən hədəri ilə mənə. Kimi arxanda, nə arxanda mən ona başa düşə bilmirəm. Mən cənab prezidentdən xahiş edirəm bizim zavodla bağlı, fəhlələrin haqqı ilə bağlı bizə köməkli göstərsin. Başqa heç nəyim yox. Bir də prezident, bir Allahdır, bir özüm.
Heç kəsim yoxdur dünyada. Özüm də xəstəyəm, məni xəstə salır, ürək xəstəliyi tapacağam. Hər yerdə müalicəyə gedirəm, ürək xəstə. Gəldim burada mənim başım oynasınlar. Qeyd edək ki, məsələ ilə bağlı mövqe almaq üçün sözü gedən zavodun rəhbəri Arzu Hüseynova ilə telefon bağlantısı yaratdıq. O isə suallarımızı dinlədikdən sonra dəstəyə asdı.